Salam əziz izləyicilər, hər kəs xoş gördük. 26 yanvar 2023-cü il Sabirabadın mal bazarında çəkişdəyəm. Hər kəs salamlayıram. Hörmətli və dəyərli TikTok izləyiciləri, Instagram izləyiciləri, hər kəsdən xahişim odur. YouTube-a Şirxan Sabirabadlı yazaraq YouTube kanalıma abunə olun. Ya Allah, ya Məhəmməd, əyəli, başlayaq çəkilişə. Qardaş, salam. Salam aleyküm. Allah bazar versin. Sizdə burada neçə dana var? Burada 10 dana var. 10 dana dana var, hə, o şey. Bunlar hamısı köçətmək üçündür. Saxlamaq üçün. Saxlamaq üçün. 10 baş dana. Hamısı erkəkdir. Bəli, hamısı erkəkdir. O birinci bu qara neçəyə çıxır? 1300 manat. Bu 1300 manata, hə? Dəyərli izləyicilər, bu formada 1300 manat. Bəs bu? Bu da 1300 manat. Bəs bu üçüncü? Deməli, bunların 3 başı, 3-ü də 1300 manatla. Dəyərli izləyicilər, gördüyünüz kimi qəşəy erkək danalardır kökətmək üçün. Belə kəsimə də gedər də bunlar. Kəsimə körpə malları belə kəsən olar, amma saxlamaq üçün dəyərlidir. Hə, 1300 manat üstbəüst. Keçək o tərəfdəkiləri də çəkək. Dəyərli izləyicilər, deməli neçə baş? 7 başı da burdadır. 7 başı da burdadır. Bunlar da hamısı erkəkdir. Bunlar neçə çıxır? Bunlar 1100 manat. Bu 3 baş 1100 manatdır. Gördüyünüz kimi dəyərli izləyicilər, 3 baş 1100 manatla. Bəs bu 4 baş? Bunlar da 950 manatla. Bunlar da 4-ü də 950 manatla. 10 başdır sizdə. Bəli. Siz bizim izləyicilər üçün bir nömrə ver. 050 305 7202. Dəyərli izləyicilər, kimə lazım olsa zəng vursun, qardaşın əlaqə saxlasın, bu 10 baş erkək dananı əldə etsin. Allah bazar versin qardaşım. Qardaşım, Allah bazar versin. Sağ ol qardaşım. Sizdə burada neçə baş danadır? Burada məndə 6 dənə var. 6 baş sizindir, hə, bunlar? 7 dənə. 7 dənə, bir də o tərəf. Hamısı erkəkdir, yoxsa kişi? Hamısı. Bu 2 baş neçəyə çıxır qiymətləri? O birisi 1100 manat. Bax, deməli bu 1100 manata. Düzdür. Bəs o tərəfdə o qara başa 1300 manata odur. 1100 manata budur. Bəs bu? O da 1050. 1050 manatda budur. Düzdür qardaşım. Bəs bu? Bunu da 800 manat. 800 manat. İrkəy. Gördüyünüz kimi bu formada dəyərli izləyicilər. Bəs bu bunun arxasında olur. Bu 950. Bu da 950 manat. Bəs bu? O da 700 manat. 700 manatda da bax bu da dəyərli izləyicilər. Bəs bu axırıncı? 850 manat. Bu da 850 manat. Gördüyünüz kimi dəyərli izləyicilər. Bu formada dana. Bunlar sırf kökətmək üçündür də. Hə, əlaqə nömrəsi ver, istəyən olsa yıxsın. 050 737 1909 1909. Sizdə burada 7 baş oldu. 7 baş. Dəyərli izləyicilər, kimə lazım olsa əlaqə saxlasın, 7 başı əldə etsin. Allah bazar versin qardaşım. Çox sağ ol, Allah köməyin olsun. Sağ ol, sağ ol. Qardaş, salam. Əleyküm əssalam qardaş. Allah bazar versin inşallah. Bu yanı balalıdır da, hə? Bu neçənci qarnadır? 3-cü balası. 3-cü balası, dəyərli izləyicilər, bu formada bir inək idi. Bala dişi də erkək idi. Dişi baladır. Südü nədir bunun? Südü 5 litr səhər axşam. Səhər axşam 5 litr süd verir. Qiyməti nə oldu əziz qardaş? Qiyməti 12-yə. Qiyməti 1200 manat. Gördüyünüz kimi bu da balasıdır. Əlaqə nömrəsi versin, yoxsa ehtiyac yoxdur. Heç nə qardaş, Allah bazar versin. Qardaş, salam. Allah bazar versin. Bu yanı balanın neçənci qarnadır? 4-cü qarna odur, 5-ci qarna budur. Hə, bu deməli, dəyərli izləyicilər, 4-cü qarnadır. Bala dişidir də, hə? Erkək baladır. Südü nədir? 4 litr gün ərzində süd verir, dəyərli izləyicilər. Biraz geniş çəkim bu formada. Bunun qiyməti nə oldu? 1450. 1450 manat. Bu dediyin 5-ci qarnaydı, hə? Bəli, bəli. Bu neçə litr süd verir? O da verir 4 litr, 5 litr. Ondan biraz var. 5 litr. Hə, 5 litr, amma yaşlıdır heyvan. Balası nədir? Erkək dişi? Dişi. Balası da dişidir, gördüyünüz kimi. Bunun qiyməti nə oldu? 12. 12. 1200 manatda budur.
Əlaqə nömrəsinə ehtiyac var? Yox, ehtiyac yox. Heç nə, qardaş. Allah bazar versin. Qardaş, salam. Salam, salam bir iki. Allah bazar versin. Neçənci qarın adı bu? Dördüncü balasıdır. Dördüncü bala. Bala erkək dişi? Erkəkdir. Bir həftədir. Südü nə qədərdir? Südü 6 litr axşam sabah. 6 litr süd verir. Gördüyünüz kimi dəyərli izləyicilər. Bunun qiyməti nədir? 1450 manat. 1450 manat. Əlaqə nömrəsinə ehtiyac var? Problemdir, var. De nömrə zəhmət olmasa. 050 050 688 688 5391 5391. Dəyərli izləyicilər, kimə lazım olsa qardaşına əlaqə saxlasın, yanı balanı əldə etsin. Allah bazar versin qardaşım. Qardaş, salam. Allah bazar versin. Bu inək neçənci qarın adı? Bu da ikinci qarın. Dəyərli izləyicilər, gördüyünüz kimi belə bir inək satılır. Bunun südü nədir? 4 litr. Qiyməti neçə çıxır? 9 manata, dəyərli izləyicilər. Gördüyünüz kimi. Bala erkəkdir, dişi? Balası da dişidir. Allah bazar versin, əziz qardaş. Qardaş, salam. Salam, qardaş, salam. Allah bazar versin. Allah kömək olsun. Burada sizdən neçə baş yanı balalı inək? 4 baş, qardaş. 4 baş, çəkək, ya Allah. Bu inəyin neçənci qarın adı? 4-cü baladır, qaqa, 4-cü bala. 10 litrdə sütü var. Dəyərli izləyicilər, 4-cü balasıdır. 10 litrdə sütü, dana onundur da, hə? Bəli, erkək dişi? Dişi, dişi. Dişi baladır, gördüyünüz kimi. Qiyməti nədir? 21. 21 litr. 2100 manat. Hə, 2100 manat qiyməti. Südü nə oldu? 10 litr. 10 litr təmiz. Bu neçənci qarın adı? Birinci qarına, qardaş. Birinci qarına düyə. Altındakı bala dişi də? Dişi də, qardaş. Bunun 6 litrdə südü var, qardaş. 6 litrdə südü var, birinci qarın adı. Qiyməti nədir? 1550. 1550 manat, dəyərli izləyicilər. Gördüyünüz kimi bu formada inəkdir. Aksakal da almaqsız, çəkinə qiymətin sarsınlar. Bəs bu, qardaşım? Hə, qardaş, bu da erkək balalıdır. Bu da erkək balalıdır. Bunun südü nədir? 7 litr. 7 litrdə bunun südü var. 4-cü qarına. 4-cü qarına. Balası hanı? Maşında erkək balası. Hə, bir dəqiqə maşında balasını da çəkək. Bala da odur, erkək bala. Gördüyünüz kimi. Formada. Bunun qiyməti nə oldu? Bunun? 17. 1700 manat da bu. Bu üçüncü, bəs dördüncü ilə nə var? Dördüncü ilə də bir ax qulaq. Bir dənə də burada ax qulaqdır. Ax qulaqla qarışıq cinsdir. Yəni təmiz ax qulaq deyil, qarışıq heyvandır. Balası da budur, hə? Balası erkək dişi? Dişi, dişi. Dişidir. Bu neçənci qarınadır? Üçüncü baladır. Üçüncü bal. Neçə litr süd verir? 7 litr. 7 litr. Bunun qiyməti nədir? 21. 2100-də bunun qiyməti. Əlaqə nömrəsi verə bilərsən? Bəli, qardaş. De gəlsin. 051 051 959 959 07 07 08 08. Dəyərli izləyicilər, qardaşın 4 baş burada yanı balalısı var, gördüyünüz kimi. Həyətdə boğazlar da var. İstəyən olsa əlaqə saxlasın, həyətdə boğaz heyvanları da var. Bazar olsun, qardaş. Sağ ol, qardaş, Allah razı olsun. Sağ ol. Dəyərli izləyicilər, qardaşın belə bir heyvanı var. 5-ci qarınadır, gördüyünüz kimi. Belə bir balası var altında. 5-ci qarına. 13-14 litr süd verir, gördüyünüz kimi. Qiyməti 1900 manat. Gördüyünüz kimi belə bir heyvandır, dəyərli izləyicilər. Dəyərli izləyicilər, qardaşım belə bir yanı balalısı var. 4-cü qarınadır. Gördüyünüz kimi balası da burada maşındadır. Belə bir heyvandır. 12 litr süd verir gün ərzində. Gördüyünüz kimi bu formadadır. Qiymətini də qardaş 2200 manata deyir. Qaqa, salam. Allah bazar versin. Qardaşım, bu neçənci qarınadır? İkinci baladır. Neçə litr süd verir? 5-6 litr. Gördüyünüz kimi, dəyərli izləyicilər, ikinci baladır, 5-6 litr süd verir. Bunun qiyməti nədir? 1350 manatdır. Bu formada. Bu da yəni balalıdır. Bunun balası hansıdır? Gördüyünüz kimi, bu da bunun balasıdır. Bu neçənci qarınadır?
İkinci qarna. Bu nə qədər süd verir? 6-7 litrdə bu süd verir. Gördüyünüz kimi. Bunun qiyməti nədir? 2200 manat. Bu da sizindir. Bunun qiyməti nədir? 1550 manat. Yandakı da bala, bu ağala buladı, hə? Bu neçə litr süd verir? Bu da 5-6 litr. Gördüyünüz kimi dəyərli izləyicilər, bu formada inəklərdir. Sən nömrə qoy versən. Hə, hə, oldu. Qardaş Allah bazar versin. Bu neçənci qarnadır? Neçə litr süd verir? 3-cü qarna, dəyərli izləyicilər, bu formada. Balası da yanındadır. 6 litr süd verir. Qiyməti nədir? 1350 manat. Gördüyünüz kimi. Uyanı balalı neçənci qarnadır? Birinci qarında dügədir də. Bu neçə litr süd verir? 7 litr. 7 litr. Bunun qiyməti nədir? Bu da 1350 manat. Əlaqə nömrəsinə ehtiyac var? Yox, 051 051 891 71 81. Kim istəsə qardaşın əlaqə saxlasın. İki baş yanı balalı var. Harada yasa? Oldu qardaş, oldu. Bazar olsun.